Sənə pislik elədi. Lap belə necə pislik elədi. Sənin haqqın yoxdur onun barədə pis danışasan. İndi gəl döz buna. Haqqın yoxdur da danışasan. Olmaz. Qadağandır. Axı mənim ürəyim partlayır, o mənə bu sözləri deyib, məsələ, məsələ bunda, dözməlisən. Birdən qarşı-qarşıya çıxdın, üzünə də tənə vurmamalısan. İxtiyarın yoxdur tənə vurasan. Axı mən barədə fikirləri çaşdırır, qoy çaşdırsın. Sən qəribliyə dözməlisən. Biri tapılacaq sənin barəndə fikirləri səhv istiqamətə yönəltsin. Düzdür, bir hədd ola bilər ki, orada gərək özünü müdafiə eləyəsən, çünki haqqın özü sual altına alınır, amma o hər dəqiqə başı olmur. O nadir hallarda olur. Pislik eləyir, bağışla. Eybini ört. Bir o sənin pisliyini danışır, sən onu təriflə, sən onu xoş sözlər danış. Gör nə boyda insan qəlb istəyir ki, bu halda yaşasın. İnsanlara dözsün. Belə bir dənə pislik eləyən kimi coşub özündən çıxmasın. Belə iman olmaz ki.